Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azad Azərbaycanda xəbər vaxtıdır, studiyada Aysel Fərziyevadır. Azərbaycanla Rusiya dost ölkələrdə və bütün istiqamətlərdə fəal əməkdaşlıq həyata keçirilir. Prezident İlham Əliyev Rusiya Federasiyasının Daxili İşlər Naziri Vladimir Kolokoltsevin başçılıq etdiyi nümayəndə heyətini qəbul edən zaman iki tərəfli münasibətlərə toxunub. Qarşılıqlı səfərləri ölkələr arasında mövcud fəaliyyətin xarakterinin və etimadın əyani nümunəsi kimi dəyərləndirib. Qonaq da bildirib ki, Rusiya və Azərbaycan prezidentləri arasında son bir ildə 5 görüşün keçirilməsi bu münasibətləri inkişaf strategiyasının bundan sonra da möhkəmləndirilməsinin vacib olduğunu göstərir. Eyni zamanda Aktau şəhərində Xəzəryanı dövlətlərin başçıları tərəfindən imzalanmış sənədlər də hüquq mühafizə orqanlarının qarşılıqlı fəaliyyəti üçün bir təkan rolu oynayır. Birinci vitse-prezident Mehriban Əliyeva Bakıda Heydər Əliyev fondunun dəstəyi ilə bərpa olunan İmam Hüseyn məscidinin açılışında iştirak edib. Məscidin axundu Həci Əbdül məlumat verib ki, 2017-ci ildə Heydər Əliyev fondunun dəstəyi ilə Azərbaycanın qədim məscidlərindən biri olan İmam Hüseyn məscidində əsaslı təmir və bərpa işlərinə başlanılıb. Təmir zamanı binanın memarlıq üslubu qorunub saxlanılıb. Ərazisi abadlaşdırılıb. Məscidin sahəsi 300 kvadrat metr təşkil edir. Burada eyni vaxtda 400 nəfər ibadət edə bilər. İmam Hüseyn məscidinin ərazisində 130 nəfərlik mərasim zalı da inşa olunub. Sonda məscidin axundu 1-ci vitse-prezident Mehriban Əliyevaya müqəddəs Qurani Kərim hədiyyə edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Prezidenti İlham Əliyevə Star Zavoduna görə təşəkkür edib. O, bugün Hakim Ədalət və İnkişaf Partiyasının keçirdiyi qrup toplantısında çıxış edib. İzmirdə açılan Star Neft Emalı Zavodunun xeyirli olmasını arzulayıb. Bildirib ki, bu Neft Emalı Zavodu Türkiyənin cari kəsrini 1,5 milyard dollar azaldacaq. Zavod iri neft müəssisəsi kimi fəaliyyət göstərəcək. Bu investisiyanın həyata keçirilməsinə görə dostum, Azərbaycanın dövlət başçısı İlham Əliyevə bir daha öz adımdan və millətim adından dərin təşəkkürümü bildirirəm. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan belə deyib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan jurnalist Cəmal Qaşıqçının Səudiyyə Ərəbistanının İstanbuldakı baş konsulluğunda öldürülməsi ilə bağlı önəmli açıqlamalar verib. Hakim Ədalət və İnkişaf Partiyasının qrup toplantısında çıxışı zamanı bildirib ki, Qaşıqçının ölümü əvvəlcədən planlaşdırılıb. 15 nəfərlik heyətin oktyabrın 2-sində İstanbula gəlməsi belə düşünməyə əsas verir. Ərdoğanın sözlərinə görə, kəşfiyyat və hüquq mühafizə orqanlarının əlində cinayətin planlı şəkildə törədildiyini sübut edən dəlillər var. Bununla belə Səudiyyə Ərəbistanı hakimiyyəti bir çox suallara cavab verməlidir. Jurnalistin ölüm əmrini kim verib? Onun cəsədi hardadır? Türkiyə lideri təklif edib ki, krallığın cinayətlə əlaqədar nəzarətə götürdüyü 18 nəfər Türkiyədə sorğu sual edilsin. Ankara sonuna qədər bu işin üstünə gedəcək və cinayətdə əli olan bütün şəxslər üzə çıxarılacaq. Ərdoğan belə deyib. Hər şeydən öncə bu cinayət, evet, Suudi Ərəbistan toprağı sayılan konsolosluk binasında işlenmiş olabilir. Fakat unutulmamalıdır ki burası Türkiye Cumhuriyeti'nin sınırları içindedir. Şu ana kadar ortaya çıkan bilgiler ve deliller Cemal Kaşıkçı'nın vahşi bir cinayete kurban gittiğini gösteriyor. Böyle bir vahşetin örtbas edilmesi tüm insanlığın vicdanını yaralayacaktır. Aynı hassasiyeti Suudi Arabistan yönetimi başta olmak üzere konunun tüm taraflarından da bekliyoruz. Davam edirik. 2019-cu ildə ölkədə ümumdaxili məhsulun real artımı 3,6%, qeyri-neft ümumdaxili məhsulunun artımı isə 3,9% olacaq. Bu, 2019-cu il dövlət büdcə zərfində qeyd olunan gələn il və sonrakı 3 il üzrə makroiqtisadi proqnoz göstəricilərində bildirilir. Sənəddə növbəti 3 ildə manatın məzənnəsi proqnozu da açıqlanıb. Bildirilir ki, növbəti 3 ildə yerli valyutanın Birləşmiş Ştatlar dollarına nisbətdə məzənnəsi 1 manat 70 qəpik səviyyəsində qalacaq. İstehlak qiymətləri indeksinin tək rəqəmli səviyyəyə enməsi trendi davam edəcək. Nəticədə, əhalinin gəlir səviyyəsinin 2019-cu ildə 59,2 milyard manata qədər artacağı gözlənilir. Bununla da orta aylıq əmək haqqının 641,7 manat olacağı gözlənilir.
Azərbaycanda yaşayış minimumu və ehtiyac meyarının həddi artırılacaq. Bu, gələn ilin dövlət büdcəsində nəzərdə tutulub. 2019-cu il üçün yaşayış minimumu haqqında qanun layihəsinə əsasən, gələn il üçün yaşayış minimumu ölkə üzrə 180 manat, əmək qabiliyyətli əhali üçün 191 manat, pensiyacılar üçün 149 manat, uşaqlar üçünsə 160 manat məbləğində müəyyən ediləcək. Qeyd edək ki, bu il üçün yaşayış minimumu ölkə üzrə 173 manat, əmək qabiliyyətli əhali üçün 183 manat, pensiyacılar üçün 144 manat, uşaqlar üçünsə 154 manat məbləğində müəyyən edilib. Bundan başqa, ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə növbəti il üçün ehtiyac meyarının həddi 143 manat məbləğində olacaq. Xatırladaq ki, 2018-ci il üçün ehtiyac meyarının həddi 130 manatdır. Gələn ilin dövlət büdcəsində güzəşli mənzillər üçün xərclər artırılır. Belə ki, ölkədə əhalinin mənzili olan tələbatının ödənilməsi üçün dövlət büdcəsindən ayrılan vəsait 12 milyon manat, yəni 8% artırılır. Bu məqsədlə 2019-cu il dövlət büdcəsində 162 milyon manat xərc proqnozlaşdırılır. Qeyd edək ki, 2018-ci ilin büdcəsində bu istiqamətdə ayrılan xərclər 2017-ci ilə müqayisədə dəyişməz qalaraq 150 milyon manat proqnozlaşdırılıb. Digər vətəndaşlara məxsus mənzillərdə yaşayan məcburi köçkünlər yeni mənzillərlə təmin ediləcək. Bu, 2019-cu il dövlət büdcəsinin zərfində öz əksini tapıb. Sənədə əsasən, bu məsələ 2019-2022-ci illər üzrə qaçqınlar və məcburi köçkünlər üçün dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyən edilib. Digər prioritetlər isə Bakı və Sumqayıtda qəzalı obyektlərdə müvəqqəti məskunlaşmış məcburi köçkün ailələrinin yeni mənzillərə köçürülməsi, eləcə də sahibkarlıq fəaliyyəti ilə məşğul olan məcburi köçkünlərə mikrokreditlərin verilməsi olacaq. Neft-qaz sahəsində fəaliyyət göstərməyən vergi ödəyicilərində muzla işləyən fiziki şəxslərə vergi güzəştləri edilə bilər. Belə ki, onların aylıq gəlirləri 7 il müddətinə 8000 manata dək olduqda gəlir vergisi üzrə 100% güzəştin edilməsi nəzərdə tutulur. 8000 manatdan çox olduqda isə gəlir vergisi üzrə 44% güzəşt edilə bilər. Vergilər Nazirliyi bununla bağlı qanun layihəsini Milli Məclisə təqdim edəcək. Qanun qəbul olunarsa, gələn il yanvarın 1-dən qüvvəyə minəcək. Layihədə bütün sahələrlə muzla işləyən fiziki şəxslər üzrə gəlir vergisinə cəlb edilməyən məbləğ də 173 manatdan 200 manata dək artırılacaq. İqtisadçı ekspert Vüqar Bayramov deyir ki, bu dəyişikliklər baş tutsa, bu həm sahibkarların, həm də muzla çalışanların xeyrinə olacaq. Bu, həmin vətəndaşların əmək haqqlarının artmasına gətirib çıxara bilər. Çünki artıq sahibkar vergisi də nəzərə alsaq gəlir vergisi əmək haqqından tutulur. Əmək haqqından tutulduğu üçün həmin vergi tutulmayacaq və həmin gəlir vergisi işçinin özünə təqdim olunacaq. Bu da təbii ki, onların əmək haqqlarının artmasına imkan verəcək. Digər tərəfdən bu, sahibkarlar üçün qənaət deməkdir. Çünki sahibkarlar bu halda artıq vergi ödəməyəcəklər və nəticə itibarilə vəsaitə qənaət etmiş olacaqlar. ATV xəbərə baxırsınız. Azərbaycandan Rumıniyaya 100 ton soğan göndəriləcək. Bununla bağlı Türkiyənin Antalya şəhərində keçirilən Interfresh 2018 kənd təsərrüfatı sərgisində razılığa gəlinib. 25 ölkənin yaş və quru meyvə tərəvəzi istehsalçıları kənd təsərrüfatı məhsullarının tədarükü, logistikası, təchizatı sahəsində fəaliyyət göstərən şirkətlərin qatıldığı sərgidə Azərbaycan məhsullarının xarici ölkə bazarlarına ixracı imkanları araşdırılıb. Sərgi çərçivəsində Rumıniya şirkəti ilə aparılan müzakirələrdə 100 ton soğanın bu ölkəyə ixracı barədə razılıq əldə olunub. Bundan başqa həmin şirkətlə sarımsaq, bibər və digər məhsulların ixracı haqqında da ilkin razılığa gəlinib. Hal-hazırda 400 tona qədər də sarımsaq, bibər, soğan deməli məhsulun ixracı ilə bağlı digər bir şirkətlə danışıqlar gedir. Ümumilikdə Şərqi Avropa ölkələri Azərbaycan kənd təsərrüfatı məhsullarına çox böyük maraq göstərirlər. Burada bir sıra mühüm faktorlar var. Bilirsiniz ki, ərazi olaraq Türkiyə onlara daha yaxındır. Lakin Azərbaycan məhsullarının ekoloji baxımından təmiz olması və ucuz başa gəlməsi onları Azərbaycan məhsullarına maraq göstərməyə deməli təşviq edir. Bakıda 24-cü Azərbaycan Beynəlxalq İnşaat Baku Bildə Azərbaycan sərgisi işə başlayıb. Bir çox xarici ölkələrə məxsus şirkətlərin də iştirak etdiyi sərgidə Made in Azərbaycan brendi altında istehsal olunan məhsullar da nümayiş etdirilib. Sərgidə dünyanın 22 ölkəsindən 301 şirkət iştirak edir. Açılış mərasimində çıxış edən İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov bildirib ki, ölkədə sahibkarlığın inkişafı, əlverişli biznes mühitinin yaradılması istiqamətində kompleks tədbirlər həyata keçirilir.
Son illər ölkədə yüzlərlə mühüm obyekt və sənaye müəssisələri yaradılıb, ixracın həcmi yüksəlib. Nazir müavini hər il Bakıda keçirilən inşaat sərgisinin mühüm əhəmiyyətini qeyd edərək, sözü gedən sərginin həm də respublikamızda bu sahəyə olan diqqətin bariz nümunəsi olduğunu vurğulayıb. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədr müavini Dövlətxan Dövlətxanov sərginin Azərbaycanda tikinti sektoruna verəcəyi töhfələrdən danışıb. Baxıram ki, bütün demək olar ki, o xarici şirkətlərlə bərabər bizim yanaşı yerli təşkilatlarımız da iştirak edir. Demək olar ki, bütün seqmentlərdə ən azı belə deyərdim ki, bir 30%-dən çoxsu bütün şirkətlər yerli şirkətlərdir. Bəzi hallarda isə o xarici şirkətlərlə birgə iştirak edirlər. Məsəl üçün Azərbaycanda indi ən çox belə tələb olunan və rəqabətli sahədə demək olar ki, yerli istehsal kifayət qədərdir. Sərgidə xarici şirkətlərlə yanaşı yerli şirkətlər də Made in Azərbaycan brendi altında istehsal olunan məhsullarını nümayiş etdirir. Sumqayıt Texnologiyalar Parkının istehsal etdiyi inşaat materialları ziyarətçilərin böyük marağına səbəb olub. Regionda ən böyük kabel və polimer istehsalçısı olan Sumqayıt Texnologiyalar Parkının bu məhsulları tikinti sektorunun bir çox istiqamətlərində əvəzsiz paya sahibdir. Zavodun 28 min çeşiddə kabel istehsal etmə imkanları var. Sumqayıt Texnologiyalar Parkının istehsal etdiyi məhsullar Gürcüstan, Qazaxıstan, Tacikistan, Özbəkistan, Qırğızıstan kimi bir sıra ölkələrə də ixrac olunur. Sumqayıt Texnologiyalar Parkı Azərbaycanda yeganə yüksək gərginlikli kabellərin və fiber optik kabellərinin istehsalçısıdır. Sumqayıt Texnologiyalar Parkının kabel zavodu dünyanın ən böyük 6 kabel zavodundan biridir. İstehsal etdiyimiz məhsullar bir çox beynəlxalq sertifikatlara sahibdir və beynəlxalq standartlara cavab verir. Qeyd edək ki, beynəlxalq inşaat sərgisi oktyabrın 26-sına dək davam edəcək. Səbuhi Turan, Şamo İsmayılov, ATV İqtisadiyyat. 2019-cu ildə neft bazarının vəziyyəti müəmmalı olacaq. Səudiyyə Ərəbistanının energetika naziri Xalid Əl-Falih belə deyib. O, bunu həm tədarük, həm də tələbat məsələsinə aid edib. Nazir daha əvvəl bildirmişdi ki, 2019-cu ildə OPEC razılaşmasının iştirakçısı olmayan ölkələrdə neft hasilatının çoxalması ilə ehtiyatlar yenidən arta bilər. Səudiyyəli nazir OPEC və təşkilata üzv olmayan ölkələrin bundan sonra da lazım gələndə hasilatı artırmaqla yaxud azaltmaqla bazarı tənzimləmək niyyətini bir daha təsdiqləyib. İndi isə valyuta bazarlarındakı ən son vəziyyətə nəzər yetirək. Mərkəzi Bankın bugünü olan valyuta məzənnəsinə görə 1 dollar 1 manat 70 qəpikdir. 1 avro 1 manat 94 qəpiyə, 10 rus rublu 24 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 1 gürcü larisi 63 qəpiyə, 10 min İran realı isə 40 qəpiyə bərabərdir. Mərkəzi Bank 24 oktyabr tarixinə dollara manata nisbətdə məzənnəsini də açıqlayıb, sabah 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunacaq. Dünya bazarlarında Qərbi Texas markalı light neftinin 1 bareli 67 dollar 69 sentdir. Brent markalı neft 77 dollar 87 sentə, Azeri light markalı neftin 1 bareli isə 80 dollar 54 sentə satılır. Təbii qazın 28 kubmetri 3 dollar 18 sentdir. Qızılın unsiyası, yəni 31 qramı 1241 dollara, gümüş 14 dollar 82 sentə, platin 832 dollara, palladiumun unsiyası isə 1140 dollara təklif edilir. Buğdanın 100 buşeli, yəni 2721 kiloqramı 507 dollara, qarğıdalı 369 dollara satılır. Pambığın 100 funtu, yəni 45 kiloqramı 78 dollardır, şəkər isə 13 dollar 81 sentə təklif edilir. Belə, bu bizim bugünlük ATV xəbərdə sizə çatdıracağımız sonuncu xəbər idi. Efirimiz isə davam edir və ATV aktual efirdə olacaq günün əsas mövzusunun, aktual mövzusunun müzakirəsini izləyəcəksiniz. İzləməyi unutmayın, salamat qalın.